Salam değerli dostlar. Bilhal, biz hal-hazırda Azərbaycanın ən qədim şəhərlərindən biri olan Şuşa şəhərindeyik. Şükür bugünə ki 28 ildən sonra da olsa biz yenidən öz torpağımıza qovuşa bildik. Yağı düşməni öz torpağımızdan uzaqlaşdırdıq və Azərbaycanın ərazi bütövlüyünü təmin edə bildik. Və mən sizə hal-hazırda Azərbaycanın ən nadir incilərindən olan İsa bulağını göstermek istedim. Və həqiqətən də Azərbaycanın hər bir qarışı bizim üçün dəyərli və əzizdir. Elə bax, İsa bulağının özü də, onun suyunun tamı da bir başqadır. Və hər birinizə tezliklə bu ərazilərə gəlməyə və vətənimizin bu neymətini dadmağı hər birinizə arzulayıram. Salam əleyküm. Tanrı Azərbaycan əsgərini, Tanrı Azərbaycanı qorusun.